Gündeme aid en son haberleri Haber Bucağı kanalından elde edebilirsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Xalq artisti Aygün Kazımova bu dəfə Ağ geyimi ilə gündəmə gəlib. Milliyaz Axşamazda istinadən xəbər verir ki, pop kraliça Ağ dəstlə objektiv qarşısına keçib. Toyda tək olsaydım, indi Fatihəmi oxuyardınız, Kərim ilk dəfə danışdı. Kazımova şortik və gödəkçədən ibarət dəstini eyni rəngli büskalter tərzində top, gümüşü aksesuarlarla tamamlayıb.